Son illər ərzində özü barədə filantrop təsiratı yaratmağa çalışmış, lakin çoxlarının qısa müddətdə aşkar çirkli pullar hesabına milyarder olmuş Qondarma Arsaq adlı qanunsuz silahlı terrorçu birləşmədə, ardınca isə Ermənistanda hakimiyyətə yələnmə niyyətində olmuş şəxs kimi tanıdığı, hazırda Azərbaycan Respublikasının Dövlət Təhlükəsizlik Xidmətinin istintak təcridxanasında həbsdə olan Ruben Vardanyanın çirkli pulları hesabına ona bağlı bir qrup tərəfindən Nobel namizədliyinin irəli sürülməsi istiqamətində iş aparıldığı haqda məlumat yayılıb. Hələ 2019-cu ildə mütəşəkkil cinayətkarlıq və korrupsiya hesabatı layihəsi Vardanyan barədə The Troika Landromat kimi təqdim edilən araşdırma hesabatını təqdim edib. Hesabatda Ruben Vardanyanın Rusiyanın ən böyük investisiya bankı olmuş, sahibli etdiyi Troika Dialog və heç nədən xəbəri olmayan erməni fəhlələrin adına yaratdığı nəhəng offshore şirkətlər vasitəsilə milyardlarla məbləğdə çirkli pulların yuyulmasına, qeyd edilən qanunsuz əməliyyatlardan nəhəng gəlirlər əldə etməsinə dair üzə çıxan çoxsaylı faktlar var. Nəhəng offshore şəbəkəsi milyardlarla pul vasitəsinin dövriyyəsini Rusiya Federasiyasına məxsus banklar vasitəsilə həyata keçirib.